Siz Norveçdə bir mətbəxdə işləyirsinizsə, sıx-sıx ütün sözünü eşidəcəksiniz. Ütündə zaten Norveç dili keçənlər bilirlər, süz şəkilsidir. Yəni ütün tomat, ütün lök, tomatsız olsun, soğansız olsun. Və əlbəttə deyirlər ki, ən çox allergiyası olan ölkələrdən biri, yəni xalqının allergiyası olan ölkələrdən biri də Norveçdir. Səbəb nədir? Bunun səbəbini çox araşdırıblar ki, niyə sırf burada da fərqli teorilər var. Mənim ən çox inandığım teori odur ki, bunların ayağı torpaqla təmas etmir. Məsəl üçün, biz uşaq vaxtı ayaqyalın futbol oynayırdıq, nə bilim, qumun üstündə gəzirdik və yaxud dənizə gedirdik, özümüzü quma bastırırdıq, küçədə yəni torpağın üstündə böyüyürdük kiçik vaxtından. Burada tam fərqlidir. Bunlar uşağı soyuğa alışdırırlar, amma geri qalan heç bir şeyə alışdırmırlar. Nə edirlər, yəni uşaqları necə alışdırırlar soyuğa, yəni soyuqda saxlayırlar çöldə, saatlarla buz kimi olur. Yəni deyirsən ki, o havada sən də çöldə olursan axır. Baxırsan ki, -20 dərəcədir, 15 dərəcədir, üzr istəyirəm. -15-20 dərəcədir, çöldə bir kalyaska var, içində də uşaq var. Özləri oturublar restoranda üşüyürlər deyə. Üşüməsinlər deyə özləri uşaq girib restoranda oturublar. Amma kalyaskaları restoran qapısının ağzına çölə park ediblər. Deyəndə də niyə belə edirsiniz? Deyir, soyuq havaya alışsın. Əslində pis şey deyil, bu yaxşı şeydir, yəni negativ bir şey deyil, pozitiv bir şeydir. Amma uşaqların ayağı torpağa dəymədiyi üçün İnsan var ki, 5-6 fərqli alerjisi var. Alerjilərin də alerjiyə fərqi var. Məsələn, mənim də göbələyə qarşı alerjim var, amma mən göbələklə həm də yumurtaya, amma mən yumurta ilə göbələyi qızardıb yeyirəm bir yerdə, yəni sıxıntı deyil. O məni incidir, məsəl üçün 1 saat, 2 saat bir mədə dərman atıram. Buna əslində Norveçlilər alerjim var demir, tolerika deyir. Yəni qaldıra bilmirəm o yeməyi kimi. Mən də onu qaldıra bilmirəm, amma yeyirəm. Bəzilərində isə hiperallerji var. Hiperallerji nə deməkdir? Hiperallerjidə artıq bıraxın ona soğan yedirtməyi, soğana toxunub sonra o adamın yeməyinə toxunursan, o adam ölür dilir. Yəni elə bir allergiyası var. Yəni soğana toxunandan sonra onun yeməyinə toxunma. Ya da o olan otaqda soğan doğrama, o cür allergiyası var. Və əlbəttə bu allergiya məsələləri də Norveç restoranlarında işləyən insanları çox yorur. Necə yorur? Hal-hazırda sakitdir. Mən məsəl üçün 2 saat öncə video çəkə bilməzdim. Niyə çəkə bilməzdim? Çünki tarelkelər buradan başlamışdı, dolaşmışdı belə o bir tərəfə. Yəni o qədər çox idi. O səbəbdən video çəkmək mümkün deyil o saatda. Amma belə sakit vaxtlarda problem deyil. Biri barnesiz istəyib, böyük ehtimalla sevmir barnesi, amma ola bilər ki, yumurtaya qarşı allergiyası olsun, ona görə istəməsin. Yəni o zaman barnes verməmək daha yaxşıdır. Və yanında servis olunduğu üçün belə qutuda, yəni versən də problem deyil, kənara qoyar, yeməz. Yəni əsas odur yeməyinə qarışdırmayasan. Buna görə də travet deyirəm, bastırıq da. Bastırıq zamanlarda burada o ki gəlir, 5 dənə yemək gəlir, məsəl üçün, ikisi soğanlı olsun, ikisi soğansız olsun, ikisinin soğanı az olsun kimi şeylər. Artıq beyin gedir, konkret gedir. Bilmirsən, nə eləyəsən. Ona görə çətindir o allergiya ilə savaşmaqda. Bir şey də deyə bilmərsən onun üçün, şikayət eləyəməsən. Çünki insan da allergiyası var, o da istəməzdi allergiyası olsun, yəni onluq bir şey yoxdur. Amma səni bir işçi kimi yorurmu bu? Əlbəttə ki, yorur. Sən hansının ağlında tutasan, düzdür, kağıza yazıb verirlər. Məsəl üçün, bu şəkildə yazılır. Görürsünüz, minus barnepo n deyib, birində barnes olmasın deyir. Yəni, bu şəkildə, bu da doble karbonada ərtərilöqdür. Dobeldə nə deməkdir? Karbonada bunlarda şeyə deyirlər, kotletlərə deyirlər karbonada. Əslində burger karbonadası da var. Bu tip bir şeydir, ətdir. Preslənmiş bir ətdir. Konkret
çörəyin üstünə qoyurlar. İndi mən sizə onu servis eləyəndə göstərəcəm. Üstünə qaynadılmış qaroq qoyurlar. Bir də karamelizə edilmiş soğan qoyulur. O da necədir? Məsəl üçün siz də evdə eləyə bilərsiniz. Kotlet bişirmişsiniz. Məsəl üçün səhər uşaqlar tez bazar yesinlər, məktəbə getsinlər kimi durumlarda nə edirsiniz? Atırsınız bir daha öncədən qızardılmış olur da, yəni hazır olur. Atırsınız xaladelnikdən çıxardıb atırsınız jaronika, stek fanaya nə deyirlər bilmirəm ki. Norveçlə yanına qayıtdım işləməyə. Azərbaycan dilini cici deyirəm danışanda. Jaronikdə deyək, Azərbaycan tava Azərbaycanda tavadır. Tavaya atırsınız, qızardırsınız, çörəyin üstünə qoyursunuz, bir də qaynadılmış qaroq qoyursunuz üstünə. Verirsiniz. Böyük ehtimalla uşaqlar soğanı sevməzlər. Karamelizə edilmiş soğan, o da yağsız bir tavaya soğanı tökürsünüz ya da çox az yağlı, yəni demək olar ki, bir pambıqla yağı sürtün sadəcə, çox duman olmasın deyə. Və duru yağ olsun, yanacaq yağ olmasın, yəni tüst edən yağlardan olmasın, yəni smör deyirlər, normal duru yağdan tökürsünüz, az bir şey, yəni demək olar tökməyin, sıvıyın sadəcə tavanın için. Ondan sonra soğanı tökürsünüz, biraz da pesoq tökürsünüz üstünə, qarışdırırsınız, qızardırsınız, karamelize olmuş soğan olur. Bu cürə görürsünüz, çörəkdir. Çörəkdir üstün, isitmişəm biraz çörəyi, hətta rəngi də görürsünüz, dəyişik qızartmışam demək olar. Grillin üstünə atırsan özü qızarır. Bir dənə salat yarpağı qoymuşam, crispy salat yarpağıdır, bir dilim də tomat. Servis necə olur? 2 dənə karbonadıdır, yəni preslənmiş ət. Və əlbəttə qaroqdur, ən altdakından götürürük ki, qarışsın, həm görüntüsü yaxşı olsun ki, bunun görüntüsü nə qədər yaxşı ola bilər, onu mən də bilmirəm. Bu şəkildə olur. Görürsünüz, bu da üstündə qaynadılmış qaroqdur. Sadəcə qaynadılıb. Bu şəkildə də servis edilir. Mənim işim bunu bura qoyub bu siqnala basmaqdır, yəni ringə daha doğrusu. Gəlib götürsünlər. Norveçin yeməklərinin %90-ı belədir. Bilirsiniz niyə? Norveçin demək olar özünün mətbəxi yoxdur, yox kimidir. Mən bura təzə gələndə Norveçə, bütün yoldaşımın ailə üzvləri, dostları məni qonaq çağırdılar da. Hamısını takoya dəvət elədi. Tako. O qədər takoya dəvət aldım ki, dedim ki, yəqin tako Norveç milli mətbəxidir ki, hamı mənə tako yedirtməyə çalışır da. Neysə, baxıram ki, bunun içində salsa var, nə bilim, nachos chipslər var. Bunların hamısı Meksikan mətbəxinə aid şeylərdir də, daha çox. Taco soslar var, nə bilim, qarğı dalı var, qaynadılmış, yəni daha doğrusu dənələri var. Onlarla lavaşdır qoyurlar, özün əti götürürsən, taco, baharatlı əti. Lavaşın içinə, ondan sonra guacamole var, avokadonu əzilmişi sarımsaqla, sarımsaqla, limonla. Qarışdırırsan, özün dürürsən, masada yeyirsən. Maraqlıdır, 5 nəfər oturur masanın kənarında, hər kəs fərqli-fərqli düzəldir öz yeməyini. Yəni, hər şey hazırdır, sadəcə özün özünə dürüm düzəldib yeyirsən, taco wrap. Məyərsə da Meksikanmış, bunların deyilmiş. Bunların da yeməkləri nədir? Forikol var. İndi danışdıqca adlarını, şəkillərini ataram sağa sola. Forikol var, bizim dolmanın dadını verir, amma çox açıqdır da. Yəni, quzu əti dənələrdir ki, Norveç ən az qoyun yeyən ölkələrdən biridir. Yəni, daha çox dana əti və donuz əti yeyirlər. Qısacası, odur, forikoldur daha çox yedikləri şey. Kələmi 4-ə 5-ə bölürlər, şəkildə atırlar, qaynadırlar əti ilə bir yerdə saatlarla. Ki, mən də o yeməyi çox sevirəm. Sonra pinneşöt var. Pinneşöt də qoyunun duzlanmış və qurudulmuş qabırğalarıdır. Onu da eyni şəkildə hazırlayırlar. Yanına Azərbaycancasını bilmirəm, çalışaram, tapım yazım alt yazı ilə. Kolrots dabbə deyirlər və yaxud sadəcə kolrots deyirlər. Onunla servis edirlər kartoşka ilə və yaxud köklə qaynadılmış. Bir də onun adı nə idi? Svalhala idi, nə idi? Belə bir şey var. Qoyunun diri başı, yəni dili zadı içində ağzı açılmamış şəkildə diri qoyunun başını qaynadılar. Kartoşka ilə və kolrotla servis edirlər. O, vəbşi dəyişəkdir də. Görüntüsünü bəyənəcəksiniz, atalamıra baxarsınız. Qısacası,
Norveçdə üzr istəyirəm, ən sevdiyim şey məncə akvitdir. Bunların Norveçə aid olan alkoqol içkidir akvit. Geri qalan mətbəxlərindən çox yeməyi sevmirəm mən. Yəni mənə aşan şeylərdir. Yəni heç daha öncə çox belə yediyim, dəvət aldığım yerlərdə yediyim yeməklər deyillər deyə çox Norveç mətbəxinə maraqlıyam. Mən ən çox sevdiyim şey o forikolla pinnəşötdür. Biri yeni ilə yaxın servis edilir, biri də höstə, yəni oktyabr, noyabr aylarında servis edilir. Mən onlardan xoşlayıram yeməyi. Geri qalan çox yeməklərə bulaşmıram. Çünki məsələn göstərdiyim kimi karbonadanın nəyini yeyim mən, nə yeməkdir ki o. Daha öncə balıq videosunda da var o video. Arada belə sıxışaramsa, tez bazar bir şey yemək istəyərəmsə, hə, onu da sifariş verərəm, yeyərəm. Yoxsa belə mən karbonada yemirəm yəni. Və yaxud svine kotletlər deyirlər, donuz kotlet. Donuz əti yemədiyim üçün, donuz ətini də belə dindar deyil, mən sevmədiyim üçün yemirəm. Krokodil əti də yemirəm, yəni bir əlaqəsi yoxdur onunla. Amma donuz ətini sevmirəm. Amma var kalbasalar var, sasikalar var ki, hansı ki mən xoşlayıram. Heç üstünü belə oxumuram içində nə var. Bəyənirəm, yeyirəm yəni. Amma belə təmiz donuz əti oldu, qətiyyən yeyə bilmirəm. Yəni ürəyim bulanır sonra yedikcə. Təmiz ət yeyə bilmirəm. Çünki həm çox yağlı, aşırı yağlı olduğu üçün yeyə bilmirəm. Həm də nə bilim, sevdiyim bir ət deyil. Mən daha çox dana ətini də çox sevirəm. Daha çox sevdiyim quzu ətidir. Norveçin mətbəx mədəniyyəti tam fərqlidir. Bizdə məsəl üçün Azərbaycanda qonaq gələndə bir nəfər ofisiant kimi hər şeyi masaya düzür. Yəni biz də eləyik, ona deyiləcək bir şey yoxdur. Yəni biz belə alışmışıq. Norveçdə elə ola bilər ki, məsəl üçün sən bütün yeməkləri mətbəxdə hazırlayarsan, qoyarsan mətbəxə və insanlara deyərsən qonaqlara ki, hər kəs getsin öz yeməyini çəksin, gətirsin, masada yesin. Yəni bu çox normal bir şeydir. Və yaxud bir ad gün olar, deyərsən ki, dəvətnamə göndərərsən. Dəvətnamən də necə göndərilir? Mesajla göndərilir hər kəsə ki, filan gün mənim ad gündür, gəl. Altına da mesaj yazır ki, özünlə xoş təəssüratlar gətir. Got humor deyirlər də, özünlə xoş təəssüratlar gətir və alkoholu gətir deyə yazırlar. Çünki alkohol bahadır deyə deyir, mən ad günümdə yemək sadəcə servis eləyəcəm. Hətta yeməyə belə rast eləməyən insan deyir, sadəcə kafe və kake olacaqdır. Yəni kofe ilə pasta. Pastada kofe ilə tort olacaq deyir. Yəni, bu qədər. İnsanlar da gəlirlər ad gündə qeyd edirlər. Çox normal bir şeydir. Yəni mən illada belə şahalı bir ad gün keçirtmək məcburiyyətində deyiləm. Yəni insanların fikri odur. Mən sizə çölü də göstərim buradan. Bu mənim görüntümdür də, mətbəxdən olan görüntüm. Arada bir story atıram Instagrama, yəqin ki görürsünüz. Restoranımızın içində göstərəcəm. Sizə hal-hazırda müştəri var.